Bu pasientlərlə tanışdığımız aşağı-yuxarı 9 ilə söykənir. İlk olan əməliyyat olan pasient xanımların anaları idi. 9 il bundan öncə əməliyyat oldu. Ondan sonra digər bacı əməliyyat oldu. Nəticəsini görürsüz. Bu gün isə ailənin son nümayəndəsinin burun alçısını alacağıq və istəkləri təxmini göstərdiyimiz nəticəyə uyğundur. İndi tam olaraq dəqiq necədirsə siz deyəcəksiniz. Harda baxım? Nə qəşəng olub. Çox qəşəngdir. Çox qəşəng, çox bəyəndim. Çox qəşəng. Tam istədiyimdir. Çox qəşəng. Hə, şiş Hələ yatacaq, şişi təbii ki, yəni şişi yatacaq. Mənə elə birinci həkim siz oldunuz. Mənimki qəşəng olub nəticəsi. Ona görə də ki, elə yenə sənin yanına gedəcəm. Mən onsuz da ilk gündən eləmək istəyəndə sizə istəyirdim. Röyan da əməliyyat eləyəndə. Prosta yaxınlaşana yaxın əməliyyatımı başqa həkimə getmişdim, amma onu da bəyənməmişdim. Sizin yanınıza gəldim, çox da rahat keçdi əməliyyatımdan sonrakı günlərdə. Belə ağrı falan heç nə, çox rahat, çox belə relaks. Hər şey çox qəşəng idi. Bilirdim onsuz da qəşəng olacaq. Qəşəng də oldu. Xeyirli olsun. Bu da Çox bizdən sağ ol. sizə yadigar olsun. Oldu, sağ olun.